Abşeron rayon Məhəmmədi qəsəbəsində mərkəzi yola və Araz marketə yaxın məsafədə 2 sot torpaq sahəsində 2 mərtəbə 4 otaqlı həyət evi satılır. Mərtəbə arası monolit betondur. Həm evin, həm torpağın kupçası var. Yolu da asfaltdır, əsas yola da çox yaxın məsafədədir. Qarşısında eyvanı da var. Sol tərəfdən də evin arxa hissəsinə keçid mümkündür. Ağac və güllər də əkilibdir. Bura evin qonaq otağı. Qonaq otağından da digər otaqlara paylanırlar. Və bu tərəfdə hamam və sanitar qovşaq ikisi birlikdə. Sağda mətbəx hissəsi. Və ikinci mərtəbənin dəhlizi. Sağ tərəfdə yataq otağı. İkinci otaq. Bu qapıdan da eyvana çıxış var. Və üçüncü otaq. Bu yataq otağının daxilində də hamam və sanitar qovşağı var. Qiyməti 105 min manat, sənəd kupça, yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Əlaqə nömrəmiz də səhifədə qeyd olunub.